Rusiyada dəhşətli helikopter qəzası baş verib. Belə ki, Kamçatkada Mi-8 helikopter qəzayı uğrayıb. Bu barədə Interfax məlumat yayıb. Bildirilir ki, göyərtədə olan 17 nəfərdən 10-u həlak olub, 7-si isə sağ qalıb. Agentlikdən verilən məlumata görə helikopter Kranotskiy təbiət qoruğunda qəzayı uğrayıb. Gəmidə 14 turist və 3 ekipaj üzvü olub. Rusiya Fövqəladə Hallar Nazirliyi də hadisə ilə bağlı məlumat yayıb. Qeyd olunub ki, Vityaj Aero Mi-8 helikopteri Kranotskiy təbiət qoruğunun Kuril gölü yaxınlığında sərt iniş edib. İdarənin ilkin məlumatına görə göyərtədə 16 nəfər, 13 sərnişin və 3 ekipaj üzvü olub. Başqa bir mənbənin verdiyi məlumatda vurğulanır ki, helikopter qəzasının 2 əsas versiyası var: texniki nasazlıq və pilot xətası. Ekipaj Kuril gölünün səthinə sərt iniş etdi, deyə mənbə əlavə edib. Hazırda fəlakət tibb mərkəzinin idarə heyəti hadisə yerinə yola düşüb. Kamçatka əyalətinin qubernatoru Vladimir Saladov İnterfaksa bildirib ki, onlarla birlikdə faciə yerinə gedir.